Bəli, hər vaxtınız xeyir. Mən sizinlə Tural Hacıyev, Lyon və Bomba Team komandaları qarşı-qarşıyadır. Top Həcidə. Həcidən qapıçı Anara. Anardan bir daha Həci. Həcidən daha doğrusu Anardan Tofiqə, Tofiqdən qeyri-dəqiq ötürmə. İndi isə Heydər. Şirəldən ötürmə. Tural Hacıyev istiqamətini çox gözəl almışdı amma Tural top saxlaya bilmədi. İndi isə Tofiq və Roma topu alta göndərir. Vadim, Tofiq, Həci. Həcidən Vadim. Vadim, Vadim topu çəkdi. Bir daha ötürmə, Həci, Həcidən diaqonal ötürmə, zərbə və top qapıdan yan keçir. Təbriz qeyri dəqiq zərbə endirir. Heydər. Heydər ötürmə Heydərdən. Turalat. Şirəli. Şirəlidən Cəmil. Cəmil qarşısı dolu olduğundan geri döndü Heydərə. Heydərdən bir ara pası möhtəşəm Turala, Turaldan dabanla zərbə. Qapıda Anar ayaq sağlığı qoruyur. Tofiq. Tofiqdən ötürmə. Turala. Təbriz topu qəbul etdi amma ki dəqiq oynaya bilmir. Vadim. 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 Vadim zərbəsi və qapıda Vahid. Vadimdən ötürmə, Cəmil topu götürür. İndi isə Cəmil. Cəmil. Cəmildən Tural istiqamətini ötürmə, amma qeyri-dəqiq idi. Korner, 200-dən zərbə ilə topu oyuna daxil etdi Cəmil. Cəmildən Şirəliyə, Şirəlidən zərbə və top əziyyət edərək Heydərin qarşısına düşür. Heydər isə qeyri-dəqiq oynayır burada. Həci. Həci, Həcidən Tofiqə. Tofiq. Tofiqdən ötürmə Təbrizə, Təbrizdən topu göyə qaldıraraq ötürmə etdi. İndi isə Vadim, Vadimdən ötürmə Təbriz, Təbrizdən Həcidən zərbə və top qapıdan biraz aralı gedir. Heydər. Heydərdən Cəmilə ötürmə, Cəmildən Turala və Heydər. Topu bir daha qazanır komandası üçün. Və indi isə Şirəlidən qeyri-dəqiq zərbə. Zərbə yox, ötürmə. Amma qeyri-dəqiq. Təbriz. Təbriz. Təbrizdən Həciyə, Həcidən zərbə. Amma qeyri-dəqiq idi. Bir daha Həcinin qarşısına düşür. Həcidən ötürmə. Təbriz. Təbrizdən qeyri-dəqiq ötürmə. İndi isə Tural. Turaldan ötürmə, qeyri-dəqiq alınır. Və indi isə Şirəli. Bəli. Şirəli topu uzaqlaşdırır. Həci. Top Həcidədir. Həcidən ötürmə Tofiqə. Tofiqdən Vadim. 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 Ötürməsini Təbrizə. Təbrizdən Tofiq. Tofiqdən zərbə və top qeyri-dəqiq. Cəmil. Cəmildən ötürmə. Tural. Tural. Tural iki nəfərin əhatəsindən çıxmaq istəyir, amma çıxa bilməzsə topu itirmir. Şirəli. Tofiq. Və Roma yerə yıxılma hərəkəti ilə. Daha doğrusu sürüşmə hərəkəti ilə topu uzaqlaşdırır. Cəmil. Cəmildən ötürmə Tural istiqamətinə, amma qeyri-dəqiq alındı. Tofiq, Həci. Həcidən gözəl keçid. Həci. Tofiq ötürməsini etdi. Bir daha Həcciyə qaytardı. Həccidən bir daha Tofiq istiqamətində, amma Tofiq topa çatır, bəli. Buludxan Təbrizə. Təbrizdən Tofiq istiqamətində ötürmə. Tofiq isə topu götürə bilmir. Şirəlidən ötürmə Turala. Turaldan zərbə. Buludxandan geri döndü. Cəmil. Cəmildən ötürmə. Heydərə, Heydərdən ötürmə və qapçı ana çıxışda bir qədər səhvə yol verir və Tural hesabı açır. Bəli, qol sevincini edir. Gördüyünüz kimi Hacıyev Tural. Hacı. Vacim, Vacim, Vacim. Vacim nə edəcək burada? Vacim. 2 nəfəri keçdi, zərbəni indirdi və Vahid. Qapıda ayaq sayıqlığı itirmiş. Hacı. Hacıdan ötürmə Təbriz istiqamətində, amma qeyriyə qalındı. İndi isə Cəmil, Cəmildən ötürmə Turala. Tural top qəbulunda səhvə yol verir. İndi isə Buludxan oyuna başladı. Tofiq ötürmə etdi. Tofiq isə qeyri-dəqiq ötürmə etdi. Roman, Romandan Şirəli. Şirəlidən Cəmil. Cəmildən Tural, Turaldan bir daha ötürmə. Cəmil daban pası, daban ötürməsi etdi. Cəmil, Cəmildən zərbə və qapıda ana. Ayaq sayılığı itirmir. Tural. Bir daha Təbriz topun qarşısını kəsir. Turaldan ötürmə, amma Romanla özü bir-birinin arasında anlaşılmazlıq oldu. Hacı. Vadimdən, Vadimdən. Kimə gedəcək ötürmə? Vadim geriyə oynayır. Buludxan. Buludxandan irəli ötürmə Vadim. Vadimdən ötürmə Hacı. Hacıdan zərbə və Vahid. Vahiddən irəli ötürmə Təbriz. Təbrizdən ötürmə Vadim. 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 Vadimdən ötürmə Hacı. Hacıdan bir daha Vadimə və burada Heydər Hüseynli özünü topa çatdıraraq zərbə indirməyə imkan vermir. Hacıdan ötürmə Təbriz istiqamətində, amma Təbriz çatmır. Heydər. Roma, Roma burada səhv ötürmə edir. Təbriz, Vadim. Vadimdən Tofiq. Tofiq, Tofiqdən ara ötürməsi Hacıya möhtəşəm. Hacıdan daban zərbəsi, amma qeyriyə qalır. Vahiddən Hüseyn, Heydər Hüseynli, daha doğrusu. Heydər Hüseynli. Geriyə Şirəli ilə oynayır. Şirəlidən hava ötürməsi və top alandadır. İndi isə Təbriz. Təbriz. Təbrizdən ötürmə Tofiq. Tofiqdən Vadim. Vadimdən ötürmə Təbriz. Təbriz, Təbriz. Dönmə hərəkəti ilə alladır, amma topu itirirlər. İndi isə Roma istiqamətində Şirəlidən ötürmə. Və burada Roma yıxılır, topu qəbul edə bilmir. Vadim. Vadimdən ötürmə Tofiq və Şirəli burada şıqıyaraq topu götürür, zərbəni də indirir. Amma Buludxan imkan vermir zərbəyə. Şirəlidən Tural, Turalın zərbə və anar. İki gözəl hərəkət. Şirəlidən ötürmə, Heydər Hüseynli, Heydər Hüseynli zərbə. Məhz Buludxan imkan vermir və indi isə Şirəli. Və Roma. Vadim. Vadim. Vadimdən ötürmə Tofiqə. Tofiq. Tofiq. Tofiqdən zərbə və Vahid. Və Tofiq. Vahid top oyuna daxil edir. Şirəli. Şirəlidən ötürmə Cəmil. Cəmildən ötürmə. Roma istiqaməti Romadan isə yerli, amma qeyri-dəqiq. Şirəli. Roma. Və Heydər Hüseynlidən möhtəşəm bir Gəl, bir də, saxlama. Bir daha Heydər Hüseynli ilə oynadı. Heydər Hüseynlidən Şirəliyə. Şirəli. Şirəli və Şirəli top itirir. Həci, Həcidən ötürmə, Vadimə, Vadimdən. Zərbə də deyildi. Topu sadəcə olaraq ayağı ilə itələyərək qapıya salmaq istədi, amma alınmadı. Vadim, Buludxan, Buludxandan zərbə qeyri-dəqiq. Top toru yandan seçəlir. İndi isə Roma. Turaldan zərbə qeyri-dəqiq alındı. Təbriz. Təbrizdən ötürmə. Şirəli qarşılayır orada. Əziz istiqamətində götürmə və Şirəli möhtəşəm keçid. Şirəli, Şirəlidən ötürmə Cəmil. Cəmildən bir daha Şirəli. Şirəlidən bir gözəl klas ötürmə. Və Heydər Hüseynli topu burada qeyri-dəqiq götürərək ötürür və indi isə Heydər Hüseynli hücumun qarşısını alır. Tofiq, Tofiqdən ötürmə Vadim. Vadimdən hava ötürməsi. Dəqiq alınmır. Daha doğrusu bir-birini anlamır. Həci ilə Vadim arasında anlaşılmalıdır. Tural. Turaldan ötürmə Cəmil. Cəmildən zərbə və anar qapıda. Turaldan zərbə və qeyri-dəqiq alınır. İndi isə Tofiqdən yanlış ötürmə. Heydər Hüseynlidən gözəl bir keçid. Topu çəkərək aldı və indi isə Həcidən. Qapı qarşıda ötürmə, amma topa toxunan olmadı. Şirəli topu uzaqlaşdırır. Out. Lyon komandasının. Tural. Tural. Turaldan ötürmə Cəmil. Cəmildən bir daha Tural. Turaldan bir daha ötürmə. Tofiq imkan vermir. Təbrizdən ötürmə Həciyə. İndi isə sürətlə hücum alına bilər Həci. Həcidən ötürmə. Vadim istiqamətində Vadim. Vadimdən zərbə. Hesab bərabərləşir, bəli. 1-1. Tural. Turaldan ötürmə Cəmil. Cəmildən ötürmə Heydər. Topa çata bilmədi. Buludxan ötürməsini Təbrizə. Təbrizdən Tofiq. Tofiqdən Təbriz bir daha. Təbrizdən bir daha Tofiq. Tofiq isə topu saxlaya bilmir. Topu outdan Cəmil oyuna saldı, amma ki qeyri-dəqiq ötürmə. Təbrizdən irəli ötürmə və top birbaşa qapıya getdi. Qapıcı Vahid. Ötürmənin içərisindən zərbə və Roma. Möhtəşəm bir. Nədir? Heydər. Heydərdən zərbə. Ayağının çölü ilə. Gözəl alınmışdı, amma qapıcı və Buludxan Həcdən geriyə ötürmə Tofiq. Tofiq, Tofiqdən ötürmə Vadim. Vadimdən bir daha Tofiq. Tofiq ötürməsini etdi, amma Cəmildən ötürmə Turala, Turaldan bir daha Cəmilə, Cəmildən bir daha Turala və bu epizod həqiqətən də artıq 100%lıq qol idi, amma 100%lıq qol epizodunu qaçırır Cəmil. Həddə zərbə və Vahid. Qapıda ayaq sayıqlığı itirmir. Həzdən ötürmə, Təbrizə, Təbrizə zərbə. Biraz qeyri-dəqiq. İndi isə Vahid. Vahiddən Turala. Turaldan Hüseynə, Hüseyndən geriyə Vahidə, Vahiddən bir daha ötürmə edirəli, amma qeyri-dəqiq alındı. İndi isə Vahid. Oo, burada isə cərimə zərbəsi qeydə alınır. Heydər, Heydər, Heydər. Burada isə Buludxan topu uzaqlaşdırır. Şürəli. Şürəlidən ötürmə Cəmilə, Cəmildən geri Roma. Roma. Burada isə Təbriz ötürməsini edir. Burada isə Anar Vadimə, Vadimdən Həciyə, Həcidən Tofiqə, Tofiqdən ötürmə, Həci istiqamətdə Həcidən qeyri-dəqiq zərbə. Heydər, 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 iş cəhdində anladı Cəmil. Hadi. Hadi. Həzdən ötürmə. Vadimə, Vadim isə Vadimdən Hədi istiqamətlə ötürmə. Burada topu Cəmil qazanır. Vahiddən qeyri-dəqiq ötürmə. Hacı, Hacıdan ötürmə irəliyə və burada isə Təbriz topa toxuna bilmir. Heydər, Heydərdən ötürmə Cəmilə. Cəmildən bir də ötürmə Turala, Tural isə Cəmil, Cəmildən ötürmə Şirəli. Şirəli burada Vadimi almaq istəyir, amma alınmır, amma buna baxmayaraq Cəmil topu qazanır öz komandası üçün, yoldaşları üçün. Bulutxan. Bulutxandan ötürmə Roma imkan vermir, top getsin. Cəmil. Cəmil 2 nəfərin əhatəsindən gözəl keçdi və indi isə Təbriz topu alır. İndi isə cərimə zərbəsi. Tural, Turaldan qeyri-dəqiq ötürmə. İndi isə Vacim. Həcci istiqamətdə ötürmə etdi Həcci. Həcci isə burada topu özündən çox qabağa buraxır. Əzizdən ötürmə. Tofiq, Tofiqdən bir daha. Vacim, Vacim, Vacimdən ara ötürməsi möhtəşəm alınır. Təbriz. Təbrizdən zərbə, Cəmil isə zərbənin qarşısını kəsir. Təbriz. Təbriz, Tural alınır. Burada axıra qədər alınsaydı. Tural. Cəmil. Cəmildən zərbə və Heydər Hüseynli topa toxunur və hesab dəyişir 2-1. Əzizdən zərbə. Qapıcı yerində ayaq sayıqdır Vahid. Heydər. Heydər. Burada Vadimi keçmək istəyir və alınmadı. Təbriz. Təbrizdən ötürmə Vadim. Vadimdən ötürmə Təbriz. Topu alır Vadim. Vadimdən zərbə və qol. Hesab 2-2. Hesabı tezliklə bərabərləşdirdi Lion komandası. İndi isə mərkəzdən yenidən başlayır oyun. Şirəlidən ötürmə Cəmil istiqamət. Cəmil, Cəmildən Roma. Şirəli, Cəmil, Cəmildən Tural və burada Cəmil topu götürə bilmir. Tofiq, Tofiq, Tofiq burada topu özündən biraz qabağa buraxır və Şirəlidən ötürmə irəli Heydər. Heydər topa çatır amma topu rəqib üçün saxlayır və həmin anda Bulutxan isə topu uzaqlaşdırır. Heydər, Cəmil. Cəmildən geriyə Şirəli. Şirəlidən Roma. Romadan Cəmil. Cəmil gözəl fintlə keçir. Ötürmələr Tofiqi və ötürməni yekunlaşdıra bilmirlər. Cəmildən ötürmə Turala. Turalda zərbə var. Top qapı tinindən. Geri dönür. İndi isə Vacim. Vacim, Vacim, Vacim. Vacimdən ötürmə Təbriz. Təbrizdən Həciyə. Həci isə qeyri-dəqiq oynayır bir daha. İndi isə Bulutxan. Heydərdən ötürmə Cəmil istiqamətdə Cəmil və Cəmil burada. Çox yanlış qərar verir. Hacı, Hacıdan ötürmə. Hacı, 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 Hacıdan ötürmə, Tofiq, Tofiq, Tofiqdən ötürmə Vadim istiqamətdə amma qeyri-dəqiq. Cəmil, Cəmil, Cəmildən ötürmə Heydər istiqamətdə Heydər topa çata bilmir. Tofiqdən ötürmə Hacı, Hacıdan Vadim, orada isə Şirəli və Cəmil. Vadim, Vadimdən ötürmə Tofiq, Tofiqdə zərbə və Vahid qapıda ayaq sağlığı itirmir. Hacı, Tofiqə ötürməsi, Tofiqdən zərbə və top Vadimə dəyərək meydanı tərk edir. Vahiddən ötürmə Tural istiqamətdə Tural. Tural, Turaldan ötürmə Heydərə, Heydər. Heydərdən bir ara pası gözəl Turala, Tural isə. Hacı, Hacı iki nəfərin əhatəsindən çıxdı, amma ötürməni dəqiq yerinə yetirə bilmədi. Heydərdən ötürmə Şirəli istiqamətində Şirəli. Şirəlidən bir daha Heydər. Heydər, Heydərdən ayağının çölü ilə ötürmə. Təbriz. Hacı, gözəl keçid Hacıdan. Hacı iki nəfər, bəli. Hacıdan ötürmə Tofiq istiqamətdə, Tofiqdən bir daha Hacı, Hacıdan bir daha. Təbriz istiqamətdə ötürmə, Təbrizdən qeyri-dəqiq. Bitirmə. Heydər. Heydər gözəl keçid Romaya, Roma isə topu saxlayır. Şirəli topu başlayır. Heydər. Vahiddən ötürmə Heydər. Heydər. Şirəli, Şirəlidən ötürmə Heydər. Təbriz. Və Təbrizdən. Heydər top itirir. Təbriz. Təbrizdən. Bir də götürmə. Cəmildən ötmə Tural. Bir daha Turaldan Cəmilə. Cəmil, Cəmil zərbə indirir və anar. Cəmil. Turaldan zərbə və top qapıdan bir xeyli aralı keçir. Hacı. Hacı nə edəcək? Hacı, Hacı. Tofiq. Tofiq. Ötürmə Vadimə. Vadimdən zərbə. Bulutxandan bir də Vadim. Həcdən zərbə və top qapıdan bir balaca aralı keçir. Burada isə Şirəli. Şirəlidən ötürmə Cəmil. Cəmil. Cəmildən ötürmə Heydər. Heydər burada allatmaq istədi Bulutxana, amma Bulutxan buna imkan vermədi. Şirəli. Şirəlidən zərbə və anar. Qapıda ayaq sayaqlığı itirmir. Hacı. Hacıdan ötürmə Vadim istiqamətində, amma Vadim çata bilmir topa. Bizə Cəmil, Şirəli. Bir daha Cəmil, Cəmildən ötürmə Roma istiqamətində, amma Heydər özünü çatdırır və qeyri-dəqiq ötürmə edir. Vadim. Təbrizə. Təbrizdən zərbə, amma Vahid qapıda. Təbrizdən isə ötürmə Vadimə, Vadim. Hacı, Hacıdan zərbə və Vahid. Hacıdan ötürmə və Roma imkan vermir Vadimə zərbə indirsin. Təbriz. Təbriz. Vadimdən zərbə və qol. Hesab 4-3. Hesab 3-2. Lyon komandası hesabda önə keçir. Heydər. Heydərdən ötürmə Cəmil istiqamətində idi. Cəmil topu qəbul edir. Cəmil. Cəmil. Cəmildən ötürmə Şirəli. Şirəlidən bir daha Cəmil, amma burada isə Bulutxan imkan vermir. Təbriz. Təbrizdən ötürmə Vadim istiqamət, Vadim isə çata bilmir. Şirəli. Cəmil. Cəmildən ötürmə Şirəli istiqamətində. Şirəlidən Roma, Roma və qol! Hesab 3. Roma. Həqiqətən də möhtəşəm. Heydər. Heydərdən ötürmə Tural istiqamət. Tural, Tural, Turaldan bir daha Cəmil, Cəmil. Ötürməsini etdi Şirəli. Şirəlidən bir daha Cəmili düşündü orada. Həcdən Tofiq istiqamət ötürmə. Tofiq, Tofiq, Tofiq. Tofiq ötürməsini edir Həcdən bir daha və Təbriz. Hesabı 4-3 edir. Cəmil. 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 Heydərdən ötürmə Tural. Tural. Turaldan zərbə və imkan vermir indi isə Heydər. Vadim topu itirmir hələ də. Təbriz və burada isə Roma imkan vermir. Heydərdən ötürmə, amma Təbriz topun keçidinə icazə verir. Cəmil, Cəmil, Cəmil. Cəmildən zərbə və... Səndə, yerə sal. Əzizdən, əzizdən. Məndən, məndən, məndən. Şirəlidən. Şirəliyə dəyir. Hacı. Sən əvvəl vaxt verin, kaçırsın elə. Vadim. Vadimdən ötürmə. Təbriz. Təbriz də topu qəbul etdi. Təbrizdən ötürmə Hacı Hacıdan. İndi isə zərbə və möhtəşəm bir qol. Həqiqətən. Hesab 500. Roma. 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 Möhtəşəm hərəkət Romadan. Daban ötürməsi. İndi isə Cəmil. Cəmil. Burada isə Roma. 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 Əzizlər Təbrizə. Təbrizdən gözəl keçid. Və burada isə Şirəli imkan vermir topa cəzasını. Vadimdən zərbə və top qapıdan bir balaca. Cüzi fərqlə havalı keçir. Şirəlidən ötürmə Cəmil. Cəmildən gözəl ara pası idi. Onlardan qeyri-dəqiq ötürmə oldu. Heydər isə topu boş qapıya göndərə bilmədi. İndi isə Cəmil. Cəmildən ötürmə Tural, Turaldan zərbə. Şirəli. Şirəlidən ötürmə. Tural sıxamaq. Tural. Turaldan zərbə. Hacı imkan vermir. Top qapıya getsin. Turaldan içəri ötürmə və Heydər Hüseynli hesabı 5-4 edir. Hacı. Hacıdan ötürmə Təbriz. Təbrizdən bir daha Hacı. Burada isə Cəmil. Və Hacı qayda pozisiyaya yol verir. Şirəli. Şirəlidən gözəl hava ötürməsi. Heydər isə top qəbuluna və yol verir. Hacı. Hacıdan ötürmə. Vadim topu qəbul edir. Və Hacıdan Rabona pası. İki oyuncu arasından ötürməni etdi. Gözəl alınmışdı, amma topu qəbul edən olsaydı əgər. Şirəli. Şirəlidən ötürmə. Tural istiqamətində, Turaldan Cəmilə, Cəmil. Cəmil, Tural və top qapı tinindən Geri qayıdır. Həcci burada. Gözəl keçid bir daha. Top Həcidədir, Həcidən. Təbrizə. Təbrizdən isə qeyri-dəqiq götürmə. Həcci topa toxuna bilmir. Vadim, Təbriz, Təbrizdən bir daha Həcci, Həccidən. Gözəl düşüncə idi, amma top qapıya daxil olsaydı təbii ki, qol alına bilərdi. Tofiq, Tofiq zərbəsi və Roma imkan vermir, top qapı tərəfə istiqamətində yönəlsin. Zərbənin qarşısını kəsir. Vadimdən ötürmə. Bir daha Roma. Tofiq. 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 Təbrizə, Təbrizdən qapı istiqamətində ötürmə və burada Vahid səhvə yol versə də Roma imkan vermir Məsədiyə. Həccidən qapı istiqamətində ötürmə. Cəmi. Tural. Turaldan ötürmə. Şirəli istiqamətə Şirəli. Bir daha amma alama. Cəmil burada. Topu itirə də bilərdi, amma itirmədi. Və Heydər Hüseynli burada. Gözəl keçiddən sonra ötürməni dəqiqə yenə itirə bilmir. Vahid topu oyuna daxil edir. Heydər. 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 Topu itirir. Vadimdən zərbə və top qapıdan bir xeyli qaralı keçirir. Tural. Tural. Turaldan ötürmə. Roma istiqamətində Roma isə qeyri-dəqiq zərbə indirir. Təbriz, Təbrizdən ötürmə Tofiq. Tofiq. Tofiqdən Həcci istiqamətində ötürmə. Həcci isə Vadimə, Vadimdən bir daha Həcciyə, Həccidən qeyri-dəqiq ötürmə. Tofiq istiqamətində idi. Cəmil, Cəmildən ötürmə Şirəli. Şirəlidən və Cəmil, Cəmildən zərbə gəldi, ancaq çox zəif zərbə idi. Onlar üçün çox asan top idi o. Vadim, Vadimdən ötürmə Həcci, Həcci, Həccidən zərbə qeyri-dəqiq. Vahid, Vahiddən Şirəli istiqamətini ötürmə, Şirəlidən Turalsa, Turalsa zərbəni indirir. Vadim. Tofiq. Təbriz. Təbrizdən qeyri-dəqiq götürməyə. Şirəli. Şirəlidən zərbə və Anar. Bir daha Romadan Şirəliyə. Şirəli. Şirəlidən ötürmə Tural. Romadan ötürmə və Cəmildən qeyri-dəqiq ötürmə. Həcci ötürməsidir Tofiq. Tofiq, Vadim, Tofiq və Vahid. Romadan ötürmə Tural. Tural. Bir daha Roma. Roma isə burada yerə yıxılır. Vadim. Vadim ötürmə Həcci istiqamət Həcci. Həccidən Təbriz. Təbrizdən qeyri-dəqiq ötürmə Tural. Tural və Tural. Burada yanlış qərar verir. Heydər, Cəmil, Cəmildən Şirəli, Şirəlidən hava ötürməsi. Bulutxan topu uzaqlaşdırır. Heydər, Şirəli, Şirəlidən bir daha Heydərə, Heydər çəkdi sağına. Geriyə ötürmə etdi və burada isə Tural. Turaldan zərbə və qapıcı Anar. Həqiqətən bu günləri Tural. Turaldan zərbə və top qapıdan biraz aralı keçir. Həcci, Tofiq, Tofiqdən Vadim, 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 4 nəfərin arasında çıxdı, zərbəsini endirdi və gol! Möhtəşəm bir gol Vadimdən. Heydər. Heydərdən zərbə və top qapıdan bir balaca yox. Bəs bir qədər çox aralı keçir. Amma reydi gözəl alındırmışdı Heydər. Cəmil topu oyuna daxil etdi və Tural top bitirir. Və Roma fair play qaydalarına əməl edərək topu rəqib komandaya verir. Tofiq, Tofiqdən ötürmə Təbriz, Təbrizdən ötürmə Həcci istiqamətində, Həcci, Həccidən Vadim, Vadim, Vadimdən bir daha Həcci, Həcci isə topa çata bilmir. Cəmil, Cəmil, Roma, Romadan ötürmə qeyri-dəqiq. Şirəli mənə sözünü çatdırır topa. Bulutxan. Bulutxan zərbəsi və Roma. Gözəl. Həqiqətən də. Və Tural burada kəllə zərbəsi indirmək istədi, amma alınmadı. Və Tofiq. Həcdən zərbə və top əyri gedir. Ha, işte gol olsaydı sayacağım. Tural. Turaldan ötürmə Heydər çıxmadı Heydər. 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 Heydər məhz topu itirir Heydər. Və Romadan qeyri-dəqiq zərbə. Hacı. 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 Bir nəfər geridə qoydu. Burada isə Roma Hacının qarşısını alır. Və Cəmildən möhtəşəm bir klas. Tural. Turala zərbə və qapıcı Anar. Turaldan bir daha zərbə. Hacı. Vadim. Vadimdən ötürmə Tofiq. Vadim. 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 Və Tofiq topa çata bilmir. Cəmil. Cəmildən ötürmə Heydər. Heydər. Heydərdən ötürmə Vahidə. Vahid. Vahid. Vahiddən. Vadimdən zərbə və qapıcı Vahid. Topu dəf edir qapıya gedən. Hacı, Hacı. Nə edəcək? Hacıdan ötürmə Bulutxan, istiqamətində Bulutxandan Təbriz. Təbriz. Bir daha Hacı. Tofiq. Tofiq. Cəmil. Şirəli. Ötürməsidir Roma. Romadan Cəmilə. Cəmil. Ötürmə Heydər. Və burada isə Heydər çatdırmır. Və Roma sürüşmə fəndi ilə. Və Təbriz. Ötürməsinidir Vadim. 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 Və top bitirir. Tural. Cəmil. Heydər. Heydərin zərbəsi. Top qapı toru yandan sirkələyir. Heydərin zərbəsi burada. Hacı. Hacı! Oy, gözəl ötürmə idi, amma Vadim anlamır. Anlaşılmazlıq. Heydər. Tofiq topu Heydərdən alır. Zərbə Tofiqdən qeyri. Heydər, Cəmil, bir daha. Və burada Hacı qapısına özü zərbəsi və qeyri qalır. Şirəlilər ötürmə. Tural sıxıntı, Tural. Və Vadim hesabı 7-4 edir. Və qapıçı. Və Şirəli çox möhtəşəm bir zərbə ilə hesabı 7-5 edir. Həqiqətən ayağının üstü ilə, məhz çöl tərəfi ilə Trivela zərbəsi indirir və top altılığa daxil olur. Hacı. Hərəsi gelişdirməyir, dəqiq alasın. Şirəlidən möhtəşəm ötürmə Cəmilə. Cəmildən bir daha. Troll və burada əllə oynama var. Beyler. Əbizdən ötürmədi. Əcdən. Tofiq istiqamətdə Tofiqə ötürməsini edir. Zərbə və Vahid. Sən baton döybə bırak. Gəl, gəl, öpüş, mənlə. Gəl, öpüş. Tofiq. Oo, möhtəşəm keçid Təbrizdən. Zərbə qarşımı ötürmə idi. Tofiqin zərbəsi və gol! Hesab 8-1. Heydər. Cəmil. Cəmil. Vacim və Vahid. Ötürməsini edir önə Tural. Her şey geçiyorsanız olmak geldi. Heydər sinəsi ilə gözü, topu gözəl saxlayır. Zərbəsi və Anar. Tural isə burada yüngül toxunuş etsəydi qol olacaqdı. Yenə edə bilmir. Görsən belə, görsən petrətdir. Adam kimi oynayır. Aa. Zərbə və Tofiqdən hesab 9-5. Heydər. Heydərin zərbəsi təhlükəli ola bilərdi. Ancaq qapıya getsəydi. Şey podcastları var. Əzizəm, möhtəşəm hərəkətlər. Lütxan ötürməsi. Roma az qala topa satırdı. Amma təəssüflər olsun ki, sata bilmədi. Heydərin zərbəsi və qapı çalar. Və burada isə Bulutxan imkan vermir. Və Alardan geri qayıdan top. Oh. Və Heydər. Heydərdən qeydə gətirmə. Topudan ötürmə Həci. Həci. Həcidən ötürmə Təbrizə. Və Təbriz topu qapıya göndərə bilmir. Təbrizdən zərbə birbaşa qapıya gəldi. Və Turaldan gözəl ötürmə Cəmilə, Cəmildən bir daha Heydərə. Həcdən ötürmə Vacim. Vacimdən zərbə Romadan geri dönür. Və həqiqətən də Avara bugün əhsən imkan vermir. Altıncı top qapısından keçsin. Hacıdan hava ötürməsi Təbrizə və Roma imkan vermir. Hacıdan gözəl Ramon ötürməsi, Vacim isə qeyri-dəqiq endirdi zərbəni. Təbriz, Təbrizdən zərbə və Vahid Həcdən geri qayıdan topa bir daha zərbə təhlükəli idi, amma Vahid yerində. Bulutxan, Bulutxandan zərbə qeyri-dəqiq. Şəli. Şəlidən ötürməyə alınır. Tofiq topu çata bilmir. Heydər. Heydərdən zərbə, top qapıdan. Biraz uzaq gedir. Tofiq. Tofiq. Və həddən qeyri-dəqiq götürmə. Ay gök kimi hərəkət eləyirsən bura. Sana o konkret Hacı. Hacı. Və Təbrizdən qeyri-dəqiq zərbə. Heydər. Tural. Turaldan zərbə və gol! Hesab 9-6 olur. Bütün acığını həmin zərbədə topdan çıxır Tural. Həqiqətən də çox hirsli və qəzəbli cəhəsinə zərbə indirir. Hacı. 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 Gözəl ötürmə. Vacimə. Vacim. Vadim. 4 nəfərin əhatəsindədir. Hacı. Hacı və top Hacıdan meydanı tərk edir. Cəmil. Cəmildən ötürmə Heydər. Heydərdən Şirəli. Şirəli. Şirəlidən bir daha ötürmə Cəmil. Cəmil burada ötürməni sonlandıra bilmir. Hacı, Hacı. Hacı. Möhtəşəm hərəkətlər Hacıdan. Hələ də top ondadır. İndi isə ötürməsini etdi Təbriz. Təbriz. O da bir film çəkir. Bulutxan. Bulutxan. Bulutxanın ötürməsi Vacimə. Vacim. Vacimdən ötürmə Tofiq. İstiqamətdə Tofiq topu qəbul edib. Tofiq. Möhtəşəm keçidlər. Tofiqdən zərbə və gol. Hesabı 16 edir Tofiq. Həqiqətən də gözəl bir gol. Əziz tamaşaçılar, bugünlük bu qədər. Yoldaşlıq oyunun qalibi Leon komandası olur. Mən sizinlə Tural Hacıyev. Gələn görüşlərə dək.